Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni videomuzu təqdim edirik. Kimdir rubrikamızın bu dəfəki qonağı? Business Lady və xeyriyyəçi kimi tanınan Ruhi Əliyeva olacaq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznews kanalının playlist sərsiyasından Kimdir playlistini klikləyin. Videoya keçid etməzdən əvvəl kanalımıza yeni gələn izləyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. İlk dəfə müğənni kimi tanıdığımız Ruhi Əliyeva 8 Mart 1977-ci ildə Tovuz rayonunun Aşağı Eyüblü kəndində Ziyalı ailəsində anadan olub. Hazırda 43 yaşındadır. Balıq bürcündəndir. Ruhi Əliyeva orta təhsilini doğulduğu kəndin 2 saylı tam orta məktəbində alıb. Orta məktəbi bitirdikdən sonra Gəncə Texnologiya Universitetinin Tikiş Texnologiyası Fakültəsinə daxil olub. Musiqiyə olan həvəsi onu müğənniliyə qədər gətirib çıxarır. Ruhi Əliyeva 2007-ci ildə peşəkar müğənni kimi fəaliyyət göstərməyə başlayıb. Müğənniliyə addım atdığı 2007-ci ilində onun ilk mahnısı və klipi dinləyicilərə təqdim olunub. 2009-cu ildə sözləri Ramiz Rövşənə aid olan 12 mahnıdan ibarət İlk ve yegane albumu işi kızı görüb. Müğənni severek dinlenilen Mən Ölərəm, İki Damla, Güllərim Soldu adlı mahnıların ifadesidir. Mahnılarını ondan çox klip çektirib. 2 ilə yaxın müğənni kimi fəaliyyət göstərən Ruhi Əliyeva, sənət aləmində müğənnilər arasındakı ikiyüzlülüyü, hörmətsizliyi gördükdən sonra müğənnilikdən uzaqlaşmağa qərar verir. Özünü dəb sayəsində daha yaxın hissedən Ruhi Əliyeva, Əvvəldə qeyd etdiyimiz kimi tikiş texnologiyası üzrə təhsil alıb. Dəb sahəsini daha dərindən öyrənmək üçün Azərbaycan Rəssamlıq Akademiyasının Sənətşünası Fakültəsinə daxil olub. Elə bu vaxtlardan onun müğənni kimliyi iş xanımı ilə əvəz olunur. 2008-ci ildə dünyanın məşhur Best Model of the World müsabiqəsinin Azərbaycan üzrə təsisçisi olub. İllər ərzində Azərbaycanın dəb ikonası təxəllüsü ilə tanınmağa başlayır. Azad Azərbaycan telekanalında yayımlanan özünə bax və təbsiz verilişlərin aparıcısı və münsiflər heyəti qismində iştirak edib. Hazırda Liatris Holding'in rəhbəridir. 2020-ci ilin fevral ayında Liatris Holding'in dəstəyi ilə Türkiyəli məşhur aktyorlar Tuvana Türkay və Onur Tuna'nın baş rolu canlandırdığı Ağır romantik filmi Türkiyədə və Azərbaycanda izləyicilərə təqdim olunub. Etdiyi xeyriyyəçilik əməlləri ilə xalqın sevgisini qazanan Ruhi Əliyeva son illər YouTube kanalını aktiv olaraq istifadə edir. Öz əlləri ilə hazırladığı yeməklərin reseptini izləyiciləri ilə bölüşür. Xüsusilə də Tovuz mətbəxindən hazırladığı təamlar izləyicilərin böyük marağına səbəb olur. Ruhi Əliyeva ailəlidir. Onun Həsən və Məhəmməd adında iki oğul övladı var. Gələcəkdə övladlarının narazı ola biləcəyini düşünən Ruhi xanım onların fotolarını sosial şəbəkələrdə paylaşmır. Əziz izləyicilər, videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşmək diləyilə. Sağ olun.